Mənə bir xanım yazdı Rasiyadan, dedi ki, anam dünyasını dəyişəndə mən gedib onun dəfninə çata bilməmişəm. Qəriblikdə yaşayıram, dedi, illərdir, istəyirəm anamın əziz xatirəsinə bir şeir yazasınız. Məkanı cənnət olsun, ruhu şad olsun inşallah. Bu şeirimizdə qızı Ayşən xanım tərəfindən dünyadan köçən anası Alimə xanımın əziz xatirəsinə həsr olunur. Yazmışam ki, yad ölkədə, yad insanlar içində, yad ölkədə, yad insanlar içində, qürbət eldə yaşayıram ayana. Bilirsənmi sənsiz keçən günləri, necə dözüb dayanıram ayana. Doyanmadım heç onurlu üzündən, şirin şirin can dediğin sözündən, gəl sarılın öpüm qara gözündən. Sənsiz yaman pərişanam ayana. Kimlərə tapşırıb getdin sən məni, kimlərə tapşırıb getdin sən məni. Mən qalmışam yana yana ayana. Sən gedəndən düşdüm əldən ayaqdan, yalvarıram dön geriyə ayana. Sən gedəndən düşdüm əldən ayaqdan, yalvarıram dön geriyə ayana.